Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Türkiyə sahillərində Quşadası körfəzində 4 bal gücündə zəlzələ baş verib. Milli Azaxar Azza istinadən xəbər verir ki, bu barədə Türkiyənin Fövqəladə Halların İdarə Olunması Agentliyi məlumat yayıb. Təkanlar İzmirdə də hiss edilib. Zəlzələnin yerin 7,7 km dərinlikdə meydana gəldiyi bildirilib.